Mən çox şadam ki, Ukrayna-Azərbaycan əlaqələrində çox ciddi irəliləyiş var. Bizim aramızda yüksək səviyyəli siyasi diyaloq aparılır. Azərtac xəbər verir ki, bu fikirləri Ukraynada işgüzar səfərdə olan Azərbaycan prezidenti İlham Əliyev mətbuata bəyanatında söyləyib. Biz prezident Zelenski ilə keçən ay düz bir ay bundan əvvəl Brüsseldə görüşmüşdük. Prezident Zelenski qeyd etdi ki, 2019-cu ilin sonunda Azərbaycana səfər etmişdir. Yəni biz təmasları möhkəmləndiririk və müzakirələr əsnasında iki ölkə arasındakı gələcək inkişaf perspektivlərini həm müzakirə edirik, həm də ki vacib qərarlar qəbul edirik. O cümlədən bugün keçirdiyimiz çox geniş fikir mübadiləsi nəticəsində əminəm ki, yaxın gələcəkdə biz yeni, gözəl hadisələrin şahidi olacağıq deyə dövlətimizin başçısı bildirib.